Bunlar keçidlər o yüzden ermənin biri girdi içeri, gördüm ki suvaka ile xaç kəsirlər yekaldı. Dedi çölə, bunu çağırdım çölə. Çöldə deməli, əsirlər hamısını da gördüm. Əsirlər düzdülər, sürüyü. Əsirlərin gözünün qabağında yıxıda yerək məsiyana deməli, belə xaç çəkilmədilər, bu damlaç basılar. Xaç məbulən artırmaq, demək artırıq, vaqif edir, bir də neyə qədər. Neqr var, neqr əyəq ilə bastırsın, onda kəsməyə vaqifin artıq kəsmişdir. Vaqif erməni idi. Bir dənə də əsr gətirsin. Gətirdilər, onu da hoşum kamerəyə saldılar. Onun demək, əllərini bağlamışlar sinlə, arxaya. Qarnı da belə deşilmişdi, əskizə tıxamışdılar. Bilməyəm, özləri tıxamışdı, yoxsa özü hoşum yaran yerinə qılçası hamısı pətə-pətə idi. Bunun içəri gözün içində arabına qan axır. Bunu o işi döyüdülər, gətirdilər, rütsağacını kəsdilər rütsağacı ilə. Döyüdülər, başını zaten qoydu. Sonra başını yıxılayıb, başını qoydular polonsusunu əzdilər, başını yox olmuş. Gözlər zalımız çıxmışdı sonra. Sonra bunu sürüyə-sürüyə apardılar sonra da gözü, qolu açıqlar. Apardı sonra bir aradan keçdi, kalibin başında kəsdilər. Gördüm mən, gətirdilər, turlarla başını çağırdı.